Martın 12-sində gecə saatlarında Rusiyanın 7 vilayətinə dron hücumu olub. Bu barədə Rusiya Telegram kanalları məlumat yayıb. Ukraynaya məxsus dronlar Moskva, Kursk, Belqorod, Voronej, Tula, Oryol və Nijni Novqorod vilayətlərinə zərbə endirib. Dronlar Oryol vilayətində neft bazasına və Nijni Novqorodda neft emalı zavoduna zərbə endirib. Nijni Novqorodda Lukoil şirkətinə məxsus olan və ölkənin ən iri neft zavodlarından olan neft emalı zavodunda partlayış və güclü yanğın baş verib. Zavod fəaliyyətini müvəqqəti olaraq dayandırıb. Belqorod vilayətində isə 7 yaşayış məntəqəsi işıqsız qalıb. İtkilər barədə məlumat verilmir. На, нахуй, беспилотник въебал, блядь, рядом с моей работой. Я ебу, на, бля, оторвало, нахуй. Блядь, все в дымище, нахуй. Ебать. Ну это пизда. Там сейчас под давлением, ёб твою мать. Нахуй, блядь. Давай-ка я поеду сейчас.